Fiqronologiyasına aid bir suala baxırıq. Burada diqqət eləsəz, hər bir fiqurun qarşısında bir operatora bənzər işarələr qoyub. Daha sonra bu iki işarəni eyni anda tətbiq edib. Deməli, hər bir işarənin bir gördüyü funksiya var. Birinci şəkildə diqqət eləsəz, verilmiş şəkildə alınan nəticə birinci fiqurun, belə deyək, cüzi əksidir. Üfüqi şəkildə cüzi əksidir. Deməli, plus cüzi əksi alır. Üfüqi şəkildə. Daha sonra, x-a baxsa, x nədir? Verilmiş fiqura sadəcə belə deyək, plus işarəsi çəkirib mərkəzini. İndi biz ilk şəkildə bu operator, birinci operator plus işarəsi çəkir. Deməli, verilmiş fiqura belə bir plus işarəsi çəkəcəyik. B variantı yanlışdır. Çünki belə bir çarpaz yoxdur. Y variantı yanlışdır. Belə bir çarpaz yoxdur. Daha sonra bir də bunun cüzi əksi olsa biz plus seçili şəkildə. Daha sonra bu xətt cüzi əksində, yəni üfüqi şəkildə cüzi əks çevirsə, əksini alsa bura dəyişikli formada qalacaq. Lakin yuxarıdakı qara hissə aşağı keçəcək. Bu da D variantında ödənir.